Şərqi Aralıq dənizində durum gərginlikdən müharibəyə doğru inkişaf edir. Meis adasında hərbi hərəkətlilik hər keçən gün artır. Yunan əsgərlərinin adanın ən yüksək nöqtəsində qurduğu telsiz radar stansiyası Türkiyə tərəfindən görüntülənib. Radar stansiyasında iki Yunan əsgərinin fəaliyyəti diqqəti çəkib. Həmçinin adada müşahidə postu qurulub. Başqa bir məqam odur ki, Yunan sahil qüvvələri balaca gəmi ilə Meis adasında mövqe tutub. Xatırladaq ki, avqustun 28-də Yunanistan Meis adasına hərbiçilər toplamağa başlayıb. Meis adası Antalyanın Kaş məntəqəsindən 2,1 Yunanistandan isə 580 km uzaqlıqda yerləşir.